Gazi Sübhan Ağayev həbsxanada öldürülübdür. 4-5 ay öncə onun əmcisini Efrat çıxartdı, müsahibə aldım və detalları danışdı. İşgəncə ilə həbsxanada onu öldürüb. Bəs Sübhan Ağayev niyə həbsxananəyə düşmüşdü? Oğurluq üstündə. Niyə oğurluq eləmişdi? Çünki işçi qüvvə sahibi deyildi, iş tapa bilmirdi. Ailəsinə pul gətirməli idi. Necə ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin qarşısına gəlirlər əlil qazilər ki, iş istəyirlər və yaxud da pensiya istəyirlər. Onları oradan qovurlar polis gücünə. Özünüz də videolarda eşitmisiniz ki, ney-neyə ki də narkotik mi sataq, oğurluq məliyək, silah alverməliyək ki, ailəmizə pul qazanc gətirə bilək. İndi Sübhan Ağayev oğurluq üstündə həbsxanaya düşmüşdü və həbsxanada işgəncə ilə öldürülübdü. Dəyərlı həm vətənlər, ilk öncə xahiş edirəm bu videonu bəyənin, paylaşın ki, daha çox insan izləsin. Çünki məhkum qazi Sübhan Ağayevi öldürən məmur Nazor həbsxana işçisinə 2000 manat cəza kəsiblər sadəcə. 2000 manat cəza kəsməklə onu azadlıqda əlini qoymunun sallayır, gəzir və öz işinin başındadır, yenə də həbsxanalarda zülm etməkdə davam edəcək, rüşvətlə məşğul olacaqdır. Biz 4-5 ay öncə bu məsələni ictimaiyyətə işhtimaləşdirdikdən sonraki qazını öldürüblər. Həbsxanada məcbur olura cinayət işi açdılar kim isə, orada cəzalandırılmalı idilər amma qazi adam öldürənə 2 milyon manat cəza verib onu azadlığa buraxmaq olar mı? Məhkəmə qazi Sübhan Ağayə 5 il cəza çəkmə müəssisəsində öldürülüb. İstintaqın məhkəməyə təqdim etdiyi ittihamlarda deyilir ki, cəza çəkmə müəssisəsinin baş inspektoru, ədliyyə mayoru Hümbət Məmmədov 27-28 fevral tarixlərində Sübhan Ağayevi hər iki əlinə vurulmuş əl qandalını, onun dəmir çarpanının başlığına digər əl qandalı ilə birləşdirilmiş vəziyyətdə qanunsuz saxlayıb, sonuncunun ləyaqətinin təkrir olunmasına gətirib çıxaran onun qidalanmasını, təbii ehtiyaclarını ödəməsini, sərbəst hərəkət etməsini məhdudlaşdıraraq Sübhan Ağayevin hüquqlarına və qanunla qorunan mənfəərlərinə, mənafeylərinə mühüm ziyan vurmaqla vəzifə səlahiyyətlərini aşıbdır. Bu məmur həbsxanə işçisi. Nəticədə məhkum Sübhan Ağayev ölübdür. Salyan rayon məhkəməsi Hümmət Məmmədovu təqsirli bilərək 2000 manat cərimə edibdir. Bu da sizə Azərbaycan da ədalət, Azərbaycan məhkəməsində ədalət. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.